Nazirlər Kabineti koronavirus pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə birdəfəlik ödəmənin verilməsi şərtləri və qaydasını təsdiq edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sisteminin məşğulluq alt sistemində işsiz kimi qeydiyyatda olan şəxslərə aylıq 190 manat məbləğində birdəfəlik ödəmə veriləcək. Aşağıdakı şəxslərə isə ödəmə verilməyəcək. Ünvanlı dövlət sosial yardımı alan ailələrin üzlərinə, əmək pensiyacılarına, aylıq müavinət alanlara, aylıq təqaüd alanlara, özünü məşğulluğun təşkili proqramı çərçivəsində əmlak verilmiş şəxslərə, işsizlikdən sığorta ödənişi alanlara, peşə hazırlığına görə təqaüd alanlara, 2020-ci ildə kənd təsərrüfatı üzrə subsidiya almış şəxslərə, əri və ya arvadı sahibkar olanlara və ya əmək müqaviləsi bildirişi alt sistemində aktiv əmək müqaviləsi bildirişi olanlara, əri və ya arvadı bu qayda qeyd edilən formada ödəniş alan şəxslərə. Bir dəfəlik ödəmə yalnız ailə üzvlərindən birinə ər və ya arvadı ödənilir. Məşğulluq haqqı qanunu rəhbər tutaraq bir daha bəyan edirik ki, əmək müqaviləsi ilə çalışan şəxslər, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər, tələbələr, silahlı qüvvələrdə xidmət edən şəxslər, bu şəxslərin heç biri işsiz şəxs statusu ala bilməz. Onlar qanunvericiliyə əsasən məşğul şəxs hesab olunur və onların da təminatı digər tədbirlərlə nəzərə tutulubdur. Nazir deyib ki, gəlir mənbəyi olanların işsizliklə bağlı müraciət etməsi sadəcə işi ləngidir. Son 2 gün ərzində 10 minlərlə müraciət emal olunub. Şəxslər hansılar ki, qeyd etdiyim kateqoriyalara düşmürdülər, yəni işsiz şəxslərdir, onlar ilk öncə işsiz kimi qeydə durmalıdır. Qeydə durmağın 3 istiqaməti mövcuddur. Birinci istiqamətimiz e-sosial az portalında, sosial az portalında və ya e-sosial az portalında elektron xidmətlər bölməsində qeydiyyatdan keçməkdir. Biz burada bir sıra imkanlar yaratmışıq. Həm asan logini olan insanlar, elektron imzası olan insanlar birbaşa işsiz şəxs kimi özlərini qeydə sala bilərlər. Lakin elektron imzası və ya asan imzası olmayan şəxslər çətinlik çəkməməsi üçün onlar üçün də onlayn müraciət forması hazırlamışıq. Orada onlayn müraciət formasını doldura bilərlər. Sonra da məşğulluq mərkəzinin əməkdaşları onları işsizlik portalında qeydiyyatdan keçirəcəklər. Nazir bildirib ki, müraciətlərin qəbulunu asanlaşdırmaq məqsədi ilə qrafik müəyyən olunub. 4 gün müddətində bütün ölkənin əhatə olunması nəzərdə tutulur. Aprel 12-sindən isə bütün məhdudiyyətlər aradan qaldırılacaq. Bəzən elə olur ki, bir saat eyni vaxtda mindən artıq müraciət gəlir. Və aydındır ki, eyni vaxtda 1000 dənə müraciət gələndə, 1000 sorğu gələndə bu sistemlər hamısı bir-birinə inteqrasiya olunub. 1000 müraciət işsizliklə bağlı gəlir, 1000 müraciət icazələrlə bağlı gəlir, 1000 müraciət pensiya ilə bağlı gəlir və ciddi bir yüklənmə yarandığına görə sistemlərdə emal gücü aşağı düşür. Dünən ərzində, bir sutka ərzində gələn 10 minlərlə müraciətin 60% haqqı olmayan insanların müraciətləridir. Və bu da sistemi yükləyir, digər insanlara əziyyət verir, onların müraciət imkanlarını məhdudlaşdırır. Sahil Babayev deyib ki, bir dəfəlik ödəmə ünvanlıdır. Qeydiyyata düşən və haqqı olan hər kəsə ödəniş olunacaq. Bütün ödənişlər nəqsi şəkildə həyata keçiriləcək. Karantin müddəti uzandığı halda bir dəfəlik ödəmə növbəti aylarda da veriləcək. Nailə Həsənova, Rauf Hüseynov, CBC.